Azərbaycan anklavlarının istər Kərkük kəndi olsun, istərsə də Qazax istiqamətində digər üç kəndin anklav olduğu iki ərazinin Azərbaycan tərəfinə qaytarılmasının mən Ermənistan-Azərbaycan Demarkasiya Komissiyasının prinsipial fəaliyyət xətti hesab eləmirəm. Əslində bu günlərim Ermənistan ilə Azərbaycan arasında dövlət sərhədinin yeni istiqamətlərində demarkasiya və demokrasiya prosesinin aparılmamasının başlıca səbəbi sizin də qeyd elədiyiniz kimi yaxşı xatırlayırsınız, elə hesab edirəm ki, və o cümlədən də daimi izləyicilərimiz bunu yaxşı xatırlayırlar ki, may ayında imzalanan və reallaşan Azərbaycanın 4 həmsərhəd kəndinin Qazax istiqamətində Azərbaycana qaytarılması və Qazax Tavuş istiqamətində 11 kilometrlik ərazidə delimitasiya və demokrasiya prosesinin müsbət tamamlanması ərəfəsində Qazaxıstanda Azərbaycan və Ermənistan Xarici İşlər Nazirinin birbaşa görüşü keçirmiş və həmin görüşdə də verilən açıqlama ondan ibarət idi ki, bu gün üçün bu məsələlər 91-ci ilin Almata prinsipi əsasında götürülür, amma bundan sonraki dövlət sərhədinin delimitasiya və demokrasiyası prosesi Azərbaycanla Ermənistan arasında yeni imzalanacaq sülh sazişi əsasında həyata keçiriləcəkdir. Bugün dövlət sərhədinin delimitasiya və demokrasiya prosesinin yubanmasının hesab edirəm ki, başlıca səbəbi Ermənistan ilə Azərbaycan arasındakı sülh sənədinin imzalanmamasına bağlıdır. Çünki burada kifayət qədər prinsipial bir məsələ ondan ibarətdir ki, Azərbaycan tərəfi Ermənistanın özünün nə dərəcədə konstruktiv aparmamasından asılı olaraq Ermənistanın bir dövlət kimi ərazi bütövlüyünü tanınmaması məsələsi, mən hesab edirəm ki, bugünkü Demokrasiya və Demokrasiya Komissiyasının fəaliyyətinin əsas, belə deyək də, qırmızı cizgisidir. Çünki Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyır və tanımama kimi də, belə deyək də, hüquqi və siyasi əsasları yoxdur. Amma Azərbaycan tərəfi Xalq Cümhuriyyətindən sonra Azərbaycan tarixi torpaqlarının zaman-zaman Ermənistana verilməsini əsas gətirərək, hətta bununla bağlı bilirsiniz ki, ölkə başçı Cənab Prezident İlham Əliyevin də açıqlaması olmuş ki, biz Ermənistanla Azərbaycan arasında dövlət sərhədinin müəyyənləşdirilməsinin metodologiyasını müəyyən etməliyik. Məhz o metodologiyanın müəyyən olunması da Ermənistanla Azərbaycan arasındakı sülh sazişinin imzalanmasında öz əksini tapacaqdır ki, bundan sonra Delimitasiya və Demokrasiya Komissiyasının fəaliyyətindən icrasında ciddi maneələr olmayacaqdır. Bugün ciddi maneə ondan ibarətdir ki, Azərbaycan Ermənistanın dövlət müstəqilliyini hansı sərhədə daxilində tanıyacaqdır. Hətta bilirsiniz ki, bununla bağlı Ermənistan baş nazirinin əlində bir Ermənistanın maketi olan bir aləti də var ki, hər yerdə çıxışı zamanı erməni ictimaiyyətinə, dünya ermənilərinə müraciət edir ki, biz bu Ermənistanın katastr sənədini əldə etməliyik. O katastr sənədi də Azərbaycanla Ermənistan arasında imzalanacaq sülh sənədindən keçir və mən çox şadam ki, Ermənistanın istər spiker olsun, istərsə də baş nazirinin müavini son günlər Azərbaycan iqtidarını, xüsusilə də Azərbaycan prezidenti Cənab İlham Əliyevin Ermənistan-Azərbaycan münasibətlərinin həll modeli ilə bağlı təklif elədiyi prinsipləri artıq özləri ifadə edirlər. İstər Alen Semenyanın açıqlamış olduğu BMT-nin 4 qətnaməsinin Azərbaycanın 2-ci Qarabağ müharibəsində legitimliyin əsaslandırması olsun, istərsə də Qriqoryanın açıqlaması ki, bizə vasitəsi lazım deyil. Həqiqətən də bu fikir Azərbaycan prezidenti Cənab İlham Əliyevin məxsusdur ki, tərəflərin, vasitəçilik edən tərəflərin özünün də bu prosesdə maraqları olduğundan birbaşa danışıqlar daha faydalıdır və biz elə birbaşa danışıqların faydalı iş əmsalını da Qazaxın 4 həmsərhəd kəndinin Azərbaycana qaytarılması, Qazax Tavuş istiqamətindəki 11 kilometrlik ərazidə dövlət sərhədinin delimitasiya və demokrasiya prosesinin birbaşa tərəflər arasında vasitəsi olmadan tamamlanması və işçi qrupunun əsasnaməsinin qəbul olunması prosesində çox açıq-aydın görə bilirik. Bu prosesin özü onu göstərir ki, vasitəsilərsiz Azərbaycanla Ermənistan arasında sülhün əldə olunması daha real görünür, nəinki prosesə vasitəsilik edən tərəflərin Cənubi Qafqaz ambisiyaları, Cənubi Qafqaz maraqları tərəflərin milli süveren maraqlarını üstələnmiş olur, həm də tarixi və beynəlxalq hüquq prinsiplərinə zidd olduğundan, çünki vasitəsilə edən tərəf istər Rusiya olsun, Rusiya Cənubi Qafqazda varlığını qoruyub saxlamaqdan ötəri çalışır ki, hər iki tərəfə təzyiq etməklə məhsul sazişinin onun Cənubi Qafqazda varlığının qorunub saxlanmasına reallaşdırsın. İstərsə də Fransa olsun, Fransa da bugün Ermənistanda Ermənistan vasitəsilə Cənubi Qafqazda möhkəmlənməsi üçün daha çox Ermənistanı şirkləndirməyə çalışır. Çünki Azərbaycana təzyiq edəcək risahları olmadığından
daha çox çalışır ki, Ermənistanı şirinləndirməklə Cənubi Qafqazda öz varlığını saxlasın. Yəni bax, bu baxımdan hesab edirəm ki, Ermənistan baş naziri Mavinin vermiş olduğu açıqlama artıq regionda real sülh proseslərinin bərqərar olması üçün kifayət qədər ciddi addımlardır. Çünki bugünə qədər Ermənistan tərəfi sülhün əldə olunmasında maneələr yaradırdı. Ardıcıl verilən açıqlamalar sülhün əldə olunmasına xidmət etmək əvəzinə, əksinə sülh prosesinə bir etimadsızlıq gətirirdi. Azərbaycan tərəfi isə birbaşa sülh danışıqlarının birbaşa təşəbbüskarıdır. Sülh danışıqlarının predmetini təşkil edən 5 baza prinsipinin müəllifidir. Və hesab edirəm ki, bugünkü razılıq mərhələsində olan 16 maddədən və giriş hissəsindən ibarət olan sülh və dövlətlər arası münasibətlərin möhkəmləndirilməsi sazişinin də hazırlanmasının əsas təşəbbüskar tərəfi, yəni məsələnin prinsipial dövlət və suveren milli maraqlar baxımından əsaslandırmasına çalışan Azərbaycan tərəfidir. Biz bunu da Ermənistan rəsmilərinin dəfələrlə açıqlamasından şahid oluruq ki, onlar yarımçıq sülh planının imzalanmasında hər an hazır olduqlarını bildirirlər.